Rusiyanın məqsədi bu 44 günlük savaş nə qədər Putinin arzusuna uyğun idisə Azərbaycana girsin, Türkiyənin göstərdiyi performans, Türkiyənin göstərdiyi böyük bir dəstək Rusiyanı qorxutdu. Türkiyənin Azərbaycandan sıxışdırılıb çıxarılması Rusiyanın maraqlarındadır. Çox təəssüf ki, bu işdə Rusiyaya ən böyük dəstəyi elə Azərbaycan hakimiyyəti verir. Bu fikri Kanal 13-ə müsahibəsi zamanı daxili qoşunların keçmiş komandanı siyasi şəhçi Fəhmin Hacıyev səsləndirib. Fəhmin Hacıyev Türkiyənin Azərbaycanda hərbi mövcudluğunun Azərbaycan xalqına öz güvən verdiyini deyib. Bunun Azərbaycan hakimiyyəti qorxutduğunu deyən siyasi şəhçi onu da əlavə edib ki, Türkiyənin burada sıxışdırılması əsas olaraq Rusiyanın geostrateji maraqlarındadır. Rusiya hesab etdi ki, Türkiyəni bundan artıq Azərbaycana bıraxılmasına imkan vermək olmaz və bunu mütləq Azərbaycandan çıxarılmasını təmin etmək lazımdır. Bu işdə isə çox təəssüf olsun ki, Azərbaycan Respublikası rəhbərliyi çox yanlış bir siyasət yürütdülər. Rusiyanın arzularına uyğun olaraq Azərbaycanlar bu Türkiyənin sıxışdırıb çıxarılması prosesini həyata keçirdilər. Çünki bunlar hesab edirlər ki, Türkiyə Azərbaycanda çox olarsa Azərbaycan cəmiyyəti daha ürəkli olar, daha cəsarətli olar, daha özünə güvənli olar. Azərbaycan xalqının özünə güvənli olması bu siyasi hakimiyyət üçün təbii ki hesab edirlər. O yüzden de Türkiyənin Azərbaycanda mövcudluğunu Azərbaycan hakimiyyəti şəxsi hakimiyyət maraqlarına görə istəmir. Ama Türkiyənin Azərbaycanda mövcudluğunu Rusiya ona görə istəmir. Çünkü Rusiyanın geostrateji maraqlarına xidmət edir. Ben bir şey sizi dikkatli çekmek istedim, hörmətli izleyicilerin. Biraz da cəmiyyətimiz canlanmalıdır mesela. Amerika Birleşmiş Ştatlarının gizli danışıqlar neler deyildiği bize belli değil. Baxmayaraq ki, bazı məlumatlara malikik. Ki, Amerika Qarabağa Rusiyanın girmesinden ümumiyyətlə Avropa çok rahatdır. Orada en azından bu məsələni Türkiyədən paylaşmasının tərəfdarı idilər. Amerikanın siyasi şəxsi, keçmiş diplomat Paul Gogol'un dəfələrlə çıxışlarında Rus Türk əskərinin Azərbaycanda olmasının vacibliyini vurğulayan ifadələr işlədir. Bu, baxmayaraq ki, Paul Gogol Amerika Birleşmiş Ştatı heç bir vəzifə daşımır, amma Paul Gogol'un çıxışları Amerika dövlətinin ümumi siyasətinin mövqeyi, strategiyası olduğu anlamına gəlir Paul Gogol'un çıxışları. Üstəlik, Amerika Birleşmiş Ştatlarında Rauf Ələkbəroğlu adında bizim çox dəyərli, ləyaqətli bir həmyerlimiz fəaliyyət göstərir. Turan informasiya yerli əməkdaşı olaraq oradaydı. O vaxta şir olaraq Türk ordusunun Azərbaycana gətirilməsi məsələsinin vacibliyini kulislərdəki söhbətlərdə, yəni oradakı deputatlarla, diplomatlarla, Amerikanın dövlət orqanlarındakı görüşləri zamanı Azərbaycanda Türk ordusunun mövcudluğuna münasibət bildirən insanların rəyini bizə çatdırır. Bu, Azərbaycan cəmiyyətində bir işarə olmalıdır ki, Azərbaycan hakimiyyəti bunu bilməlidir ki, Azərbaycan tərəfi Türkiyənin Azərbaycanda mövcudluğunu rəsmiləşdirdiyi zaman bu, Amerika Birleşmiş Ştatları və bir yer sivil dünya tərəfindən müsbət qarşılanır. Çünki buradakı Rusiyanın güclənməsini zəif edən dərəcəyə tək güc Türkiyədir. Bu Türkiyə Azərbaycana gəldiyi zaman Azərbaycanın dövlət süverenliyi qorunması məsələsi olur. Eyni zamanda Türkiyənin Qafqaza girişi Ermənistanın da Rusiyadan qorxmasına xidmət edən bir strategiyanın tərkib hissəsi olduğunu qəbul etsək, Türkiyənin Azərbaycanda rəsmi mövcudluğu Qafqazın Rusiyanın caynağından qurtarılması üçün çox böyük bir şans olduğu qənaətindəyəm. Amma Azərbaycan hakimiyyəti hər vasitə ilə Türkiyənin Azərbaycanda mövcudluğunu sıfırlamağa çalışır. Alınan məlumatlar içərisində müharibə dövründə Azərbaycanda birlik dəstəyi vermiş, döyüşün aparılmasında birliklərini Azərbaycan ordusunda əsirgəmədən kömək etmiş zabitlər artıq, generallar artıq Azərbaycanda yoxdurlar. Üstəlik isə bu yaxında yayılan məlumatlara görə bəzi türk silahları da Azərbaycandan çıxarılmaq üzrədir.
zabitler gedir, silahlar çıxarılır. Ona işarədir ki, Azərbaycan hakimiyyəti Türkiyənin Azərbaycanın çıxarılması prosesinə start verib.